Oruç kəza edə bilərmi? Və ya hansı hallarda insan oruç tutmaya bilər? Birinci həqiqətən insanlarımız bilməlidir ki, ümumiyyətlə Ramazan nədir? Oruç nədir? Niyə oruç tuturuq? Oruç tutmağın bizə bir faydası varmı? Ramazan ayında tutulan orucun məs Ramazan ayına aiddir. Ramazandan sonraki oruç deyil. Səhərə qalxmamağı soruşun ki, məsələn, insanlar bəzən deyir ki, ola bilərmi ki, mən qalxmayım? Yəni bu hər kəsin öz ixtiyarına olan bir məsələdir. İstəyirsə qalxmaya bilər, amma qalxmağa onun faydalı olan bir məsələdir. Çünki bir insan həqiqətən o qədər ac qalması və yaxud da susuz qalması doğru bir yanaşma deyil. Yəni niyə bunu qadağan etsə? Ondan nə tələb etməz mələ? Bir tibdə, bir də dində utanmaq olmaz. Xahiş edirəm rahat danışın. Yəni bu bir biznesdir. Bir ticarətdir. Dindən istifadə etməkdir bu. Bu sadəcə olaraq Bugün çıxdığı da bəllə oynayan məsələlərdir. Salam. Hoş gördük hər birimizin. Gözəl cümə günündə sizi və canlı yayımımızın qonağı olan tanımış elayət Əşhad binə salamlayırıq. Aleykum salam və razı olsun, çox sağ ol. Bildiyimiz kimi inşallah səhərdən Ramazan ayı girir. Ramazan ayında ölkəmizdə, cəmiyyətimizdə Orushan əksəriyyətimizin sualları var bu mövzu ilə bağlı. Ona görə də biz həmin insanların ə, suallarını cavablandırmaq üçün, öz suallarına cavab tapmaları üçün ə, ilahiyyatçı Rəşad Mirinə studiyamıza qonaq çağırmışıq. Ə, mövzu ilə bağlı sualı olanlar bizim canlı yayımımızın alt bölməsində yerləşən rəylər bölməsinə öz suallarını yaza bilərlər. İndidən onları fəal olmağa çağıraq ki, bu canlı yayımımız boyunca onların suallarını cavablandırmağa çatdıra bilək. Odur ki, aktiv olun və ilk sualımı vermək istədim Əşad müəllim. E, oruc qəza edə bilərmi? Və ya hansı hallarda insan oruç tutmaya bilər? Frizecel istəyirsən o suala girməmişdəm. Əl başqa bir sualla özüm başlayım. Birinci həqiqətən insanlarımız bilməlidir ki, ümumiyyətlə Ramazan nədir? Oruc nədir? Hı. Niyə oruç tuturuq? Oruç tutmağın bizə bir faydası varmı? Yoxsa həqiqətən oruç tuturuq ki, başqa vaxtlarda saxlaya bilmədiyimiz pəhrizi məhz həmin günlərdə saxlayaq və ay ərzində bir neçə e, deyək ki, kilo arıqlamaqla bunu ayı başa vurmuş olaq. Əslində savm ərəb dilində siyam e, demək bu tutmaq deməkdir ərəb dilində. Yəni tutmaq nədir? Həm özünü tutmaq, özünü saxlamaq, nəfsini saxlamaq, dilini saxlamaq. Yəni e, bütün mənfi şeyləri saxlamaq, tutmaq mənasından gələn bir ifadədir. Ramazan orucu məsələn Qurani-Kərimdə Bəqərə surəsində var. Eee, deyir sizdən əvvəlkilərə fərz edildiyi kimi sizə də əmr edildi. Yəni bu onu göstərir ki, bütün dinlərdə Ramazan orucu deyilən bir oruc anlayışı olub. Bəs günümüzdə necədir? Bəli, bu günlərində baxdığımız zaman görürük ki, qədimi dinlər deyə sayılan bizə təqdim olan, məsəl Hinduizmin özündə oruc var. E, yahudilikdə iudayizmdə oruc var. Xristianlıqda oruc var. Bugünkü Qısam məhdud mənada istifadə etdiyimiz İslam dinində, yəni 610-cı ildə gələn dinin özündə belə oruc var. Yəni oruc həmişə var. Məsələn Quran-ı Kərimdə baxırıq, Məryəm anamızdan bağlı o məsələyə, orada da oruç tutmaq məsələn orada danışmamaq kimi özünü, dilini tutmaq mənasında istifadə olunur. Amma konkret olaraq məsələn Ramazan ayı aylardan bir aydır. Quranda adı çəkilən yeganə aydır. Məsələn Ramazan İslamdan əvvəl də var idi deyək ki peyğəmbərimiz gələndən sonra xüsusi bir oruç tutmaq üçün ay ortaya gətirmədi. Məsələn necə bizdə indinin özündə mövcud olan yanvar, fevral, mart, aprel olduğu kimi ərəblərdə də Ramazan, Şəaban, Şəvval, Zilqədə, Zilhiccə və sair aylər peyğəmbərdən əvvəl də var idi, peyğəmbərdən sonra da var idi. Yəni dəyişən heç bir şey olmadı. Sadəcə olaraq peyğəmbərimiz də sonuncu peyğəmbərimiz daha doğrusu özü e, deyək ki Ramazan orucu fərz edilməmişdən əvvəl oruç tutub Ondan başqa, məsələn, amma faktiki olaraq bu ayənin Bəqərə surəsindəki ayənin gəlməsi hardasa hicrətin e, il yarım sonra baş verdi və ondan sonra müsəlmanlar 1 ay boy boyunca e, oruç tutmalı olduqları məlum oldu. Bu da Ramazan ayında oldu. Və Ramazan ayı da bildiyimiz kimi bəzən 29 gün olur, bəzən də 30 gün olur. Heç bir zaman 31 və ya da 28 olmur. Bu günlərdə oruç tuturuq. Yəni orucu biz tutanda da peyğəmbərimizin gözəl bir sözü var. Elə etməliyik ki, bizə ancaq acılıq və susuzluq qalmasın. Çünki bunu həm əməllərimizə əks etdirməliyik, həm həyatımıza əks etdirməliyik, həm də burada qazandığımız bərdəşləri digər 11 ayda davam elətdirməyə bacarmalıyıq. Məsələ bu cür olmalıdır. İndi sizin suallarınızı qısa olaraq eə cavablandıra bilərəm inşallah. E, Bilincəli e, verdiyim sualdı ki, qəza orucu mümkündürmü? Bəzi insanlar hansı işinə görə təxirə salır və deyir ki, Bu orucumu tutmayım. İnşallah tutaram da soram. Yəni belə bir şey deyim də Ramazan ayında Quran-Kərimdə yenə o da Bəqərə surəsində 184 və 185-ci ayələrdə bildirildiyi kimi əsasən oruc tutmay biləcək iki sinifdən bəhs olunur. Bunlar da xəstələr, bir də səfərdə olanlar. Məsələn elə xəstə var ki, mən deyirəm ki, məsəl oruc tuta bilərəm, tutur. Məsələn mənim tanıdığım bir çox elə xəstə insanlar var. Adam var səfərdədir, bir az əvvəl danışdım, xarici bir ölkədədir. Deyir, "Şəhət, burada hər cürə imkanım, şəraitim var. Səfərdə olmağım baxmayaraq, burada olacam Ramazan boyunca və burada da orucumu tuturam və tutmaq istəyirəm." Yəni tuta bilər, amma sadəcə olaraq bu bir icazə var, ruxsat var. Ona görə bu məsələdə Heç bir problem yoxdur. İstədiyi kimi tuta bilər. Amma faktiki olaraq bir insan Ramazan ayında tutmursa, başqa ayda başqa oruç tutmuş olur. Ramazan ayının orucu tutmuş olmur. Çünki Ramazan ayında tutulan orucun məs Ramazan ayına aiddir. Ramazandan sonraki oruc deyil. Çünki Ramazan ayında e, bu 2 sinifdən başqa heç kimin tutmaması deyən bir anlayışı yoxdur. Mənim bəs bəzən deyirlər ki, məsafəyə görə də onu tənqid edirlər ki, hansı məsafədən məsafəyə görə onun orucu tuta bilər, ya tutmaya bilər. Yəni bilirsən, belə bir şey deyim də, indiki insanlar həqiqətən məsələn e, 600 kilometrə adamlar var idi vaxtilə 3 dəvə günü ilə, 3 günə gedirdilər. Amma indi məsəl 600 kilometrə həqiqətən bir neçə dəqiqə, 1 saatdan əvvəl də tez də təyyarə ilə gedib çata bilər post qazandırır və sair. O kilometraj məsələsi əslində sonradan çıxmış bir məsələdir. Heç kim demirdi ki, bu kilometri keçdinsə vəsalam səfərsən. Düzdür, var, mənbələrdə var. 90 kilometr deyən var, 60 kilometr deyənlər var. Amma əsas odur ki, faktiki olaraq hansısa səfərə çıxdınsa, səfəri sayılırsan və ondan sonra istəsən tutmaya bilərsən. Amma Ramazan ayının o gözəlliyini niyə məhrum edəyəsən özünü? Məsələ budur. Deməli, şahmat mənim bayaq bildirdiyim kimi, bəzən ə, ölkə daxilində də insanlar səfərə gedəndə Hı -hı. Oruç tutmalarını təxirə salırlar. Və bunu deyirlər ki, səfərə getmişəm. Növbəti gün tutaram. Və buna necə aydınlıq gətirə bilərsiz? Bunla sualınız belə idi. Bu vəziyyət tamaşaçılardan yazırlar ki, eşidilmir. Ona görə bir daha qeyd eləyim. Deməli, orada məsələ belədir. Kimsə harasa yaxın bir yerə gedərkən özlərini məsələn səfərdə olduğunu deyib, oruç tutmurlar. Yəni bu oruç tutmamaq üçün bəhanədir. Məsələn, insanlar var, dünən bir az əvvəl dediyiniz kimi, deyirsiz Qubaya gedirlər. Deyir ki, mən oruç tutmayacam. Yəni tutmaq istəmirsə tutma. Heç kim məcbur eləmir. Bunu Allah'a verəcəksən. Heç kim insana ona görə cəza verməyəcəksən. Çünki bu bir ibadətdir. İbadət eləmək üçün də heç kim heç kimi məcbur eləyə bilməz. Amma məsələn kimsə istəyirsə harasa gedərkən oruç tutsun, məsələn Qubaya getmək istəyir, tutmamaq istəyirsə tutmaya bilər. Yəni Bakıdan ora gedirsə e, səfəri sayılır bu əslində. Amma tutma deyə heç kim ona deyə bilməz ki səfərdəsən səni tutmağın düzgün deyil, belə bir şey yoxdur. Sadəcə orada yenə deyirəm, icazə var. İstəyən tutar, istəyən tutmaz. Amma tutmağın Ramazan ayında bunu davam etdirməyin daha gözəldir. Nəyinki başqa vaxtlarda onu əvəzinə tutmaq. Bə, hə, öz savabı var. Mən bu təqdimlə bağlı bir məsləhət oxumaq istəyirəm. Hər il Ramazan ayında insanların ən çox rastlaşdığı məqamlardan biri də təqvimdir. Hərasən düzdür, Qafqaz müsəlmanlar idarəsi də təqvimini yayımlayır. Ə, televizorlarda da görürük ki iftar və imsac vaxtları bildirilir. Amma fərqli-bir-birlərinin bir, uyuşmur. İnsanlar var ki, namaz vaxtlarını əsas götürüb həmin orucunun vaxtını təyin eləyə bilər. Və siz insanlara hansı təqvimlə oruclarını tutmalarını məsləhət bilərdiz? Fruzə, mən bir şey deyim. Mən faktiki olaraq hər illərim özümün istifadə etdiyim bir təqvimmim var. Bu təqvim də özümündən ortaya çıxartdığım bir təqvim deyil. Çünki bu mənim işim deyil. Bu sahənin mütəxəssisləri var. Bu mütəxəssislər də Məsələn, həqiqətən güvəndiyim etibar elədiyim şəxslər də ki, bir neçə professorlar, bunlar məsələn astronomiya sahəsində, coğrafiya sahəsində, ilahiyyat sahəsində və digər köməkçilərlə bir yerdə, bunlar məsələn qütb bölgələrində, Norveçdə, Tromsada və s. olmuş insanlardır. Onların illərdir apardıqları tədqiqatların nəticəsində bir təqvim ortaya çıxarıblar. Həmin təqvimdə təbii ki, o üfqun 16 dərəcə və 18 dərəcə məsələsi ilə əlaqəli olan bir məsələdir. Onu əsaslandırıblar də həmin o astronoma və ya da coqrafiyaşınasa verilən e, məlumatlar daxilində onlar da həmin o təqvim müəyyənləşdiriblər. Mən illərdə bu təqvimlə gedirəm həmişə. Yəni digər təqvimlər necədir, nədir, onun üzərinə heç bir zaman belə heç kimlə danış mübahisə eləmişəm, nə də başqa bir şey təklif eləmişəm. Çünki bu ə, təqvim məsələsi insana bəzən bilirsən necədir, Ramazanın mahiyyəti qalır bir kənarda. Elə xırda məsələlərdən danışırıq ki biz. O, o niyə oruç tutduğu məsələsi qalır, ancaq elə belə saatla girdi və salam tez bunu eləyim, ay çıxdı, bunu eləyim. Yəni mahiyyətə əsas dərk eləməliyik biz. Ona görə də mənim məsələ istifadə etdiyim bir təqvim var. İlk dəfə həmin təqvimi bu illərindən mən 3.az saytında bizim saytının oxucularına tövsiyə elədim. İsteyən onu istifadə eləyər, istəyən də başqası ilə istifadə eləyər. Bu onun problemidir. Yəni hər kəsə sadəcə olaraq mən özüm öz güvəndiyim, inandığım bir təqvimi paylaşdım. İsteyən yenə də dediyim kimi davam eləyər. Çünki bu sadəcə bu məsələ deyil. Bizim Azərbaycandakı Şamaxı rəsədxanasının bəzi adlarından çıxılmayan insanlarla da görüşümüz olmuşdur. Onlar da demişdirlər ki, bizə Kim hansı formana deyirsə ona uyğun da biz təqvim verə bilərik. Yenə yəni, əsasən bizə göstərir ki, biri deyir ki, məsələn, günəş bu saatda batır, biri deyir ki, yox, günəşin qızartılıq vaxtıdır, biri deyir, xeyr, ulduzun çıxma vaxtıdır. Ona uyğun olaraq da biz də təqvimi verə bilərik. Burada heç bir hüqqəbəhət problem yoxdur. Onun gördə mən bütün bunlara neçə illərdir özümün həm apardığım araşdırmalar, həm o insanlarla birlikdə olduğum hə o insanlara güvənməyimin nəticəsində, araştırmamın nəticəsində gəlinən bir məsələ budur və ona görə də bu günlərim o tutduğum təqvimini dino saytı vasitəsilə də biz oxucularımıza tövsiyə etmişik. Müəllim, bəzən rastlaşdırıq belə fikirlərləndə ki, olmaz bir dəqiqə gec, bir dəqiqə tez və yaxud olur da hardasa yolduğursan, yəlində su olmur, yenə də bir vasitə olmur ki, orucu va açasan. Dəyə günah işləmiş olursan, evet, evet. biraz gecikəndə belə də günah işlədirsən. Sən özünə zülm etmiş olursan. Frizə, sən dediyin belə bir sözdür. Yəqin tamaşaçılar eşitməyə bir daha təkrarlayım ki, yəni ə qeyd eləyir ki, bir anın içində məsələn giribsə, o vaxtda açmasa günah kimi ə, bunu təqdim edirlər. Elə bir anlayış yoxdur. Ə, elə bir günah yoxdur. Yəni hər bir şeydə belə xırda məsələləri günah vəsait belə haram kimi təqdim etmə heç bir şəkildə doğru deyil. Ə, Allah da Quranda belə bir şey buyurmur. Yəni girən vaxtda İstəyirsən açarsan, istəyirsən 10 dəqiqə sonra açarsan, bu artıq sənin ixtiyarına qalmış bir məsələdir. Sadəcə olaraq bədənlə e, bədənən əsl olaraq bir məsələdir ki, bu həmin o e, təmin olunursa bədənlə bağlı məsələ. O bu, həmin vaxt da açıla bilərsən, heç bir problem yoxdur. Amma səhura qalxmaq məsələsi daha yaxşıdır. Çünki səhurda bəli həqiqətən bir bərəkət var. E, həm eyni zamanda niyyətdir. E, eyni zamanda insanın həqiqətən bir planının bir şəkildə həyatının bu formaya salmasıdır, davam elətdirməsidir və onun əsasında heç bir qəbaət yoxdur davam eləmək olar. Mən həmin də bizim növbəti sualımıza toxunduq siz dediniz ki, səhərə qalxmaqda bir bərəkət var. Elə insanlar var ki, deyirəm yidimsə səhər dura bilmirəm, yatıb qalıram və yaxud olur ki, deyir səhər yeməyini yeyə bilmirəm, mədə ağrıyır. Bunun əsas gətirdilər olmazmı ki, mən səhərə qalxmayım? Bu günahmıdır, yoxsa bir su içim mi yatım? Yəni bunu necə tənzimləmək olar? Yəni yenə də deyim, e, Fürüzanın soruşduğu odur ki, səhərə qalxmamağı soruşun. Ki məsəl insanlar bəzən deyir ki, ola bilərmi ki mən qalxım? Yəni bu hər kəsin öz ixtiyarında olan bir məsələdir. İstəyirsə qalxmaya bilər, amma qalxmağı ona faydalı olan bir məsələdir. Çünki bir insan həqiqətən o qədər ac qalması və ya hətta susuz qalması doğru bir yanaşma deyil. O insan özünə zülm eləmiş olur. İslam dinində isə sənə bu zülm vermir. Ramazan ayı elə bir aydır ki, oruç tutmaqla səni bir növ fizioloji bədəndən ruhen, mənəvi olaraq bir bədənə, bir görüntüyə, bir əhval-ruhiyə, ab-havaya salır. Yəni onunla sən elə bilirsən ki, həyata baxışın dəyişir. Hər bir şeyin qidalanmaqdan ibarət olmadığını anlayırsan, tərk edirsən. Ona görə də çalışmaq lazımdır ki, bəli, səhəri həqiqətən duraq. Yəni durmasan günah qazanırsanmı? Heç kim elə bir söz deyə bilməz. Elə bir günah yoxdur. Amma durub ona uyğun olaraq həyatımızı planlaşdırsaq daha yaxşı olar. Hətta bəzi psixoloqların dedikləri belə bir yanaşma tərzi var ki, bir insan 3 həftə və yaxud da 20 gündən artıq hər hansı bir işi davamlı şəkildə eləyirsə, bu onda vərdiş halına gələ bilər. Yəni bunu gözəl bir şəkildə vərdiş halına gətirib sonrakı həyatımızı bucura davam elətdirsək, gecələri düzgün vaxtında yata bilsək, inanıram ki, insanın sağlamlığı üçün də gözəl bir yanaşma tərzi ola bilər. Niyə də yox. Məsələn, bəzi yerlərdə həqiqətən mən şahid olmuşdum ki, insanlar iş yerindən saat 5-də durub iş yerindən gedirdilər. Məsələn, bir, Azərbaycanımızın özündə də var bəzi yerlərdə. 5-də gedirsən, elə bilin ki, 6-da iş başlayırsa, onun iş saatı cəmi adda başqalarının da 6-da qutarırsa, onda 4-də qutarır və ya hətta 3-də qutaranlar olur. Yəni əsas odur ki, həmin işi həyata keçirməklə əlaqəli olan bir məsələdir bu. Bir də müəllim, bu oruzla bağlı artıq uzun illərdir ki, bu problemlə məruzlaşıram. İnsanların əksəriyyəti deyir ki, Əgər oruclu yamsa, xüsusən də namaz qılan xanımlar olsa, yəkişlədir ağız yaxalamaq olmaz. Bu dəstəmazımızda var. Və yaxud ə, əlin əlinə ə, ələ toxunması. Bu yaxın adamda ola bilər, yad bir insanda ola bilər. Ki ayrı-ayrı sual oldu bu. Gə belədir. Birincisi Canan. belə deyirsən ki, ağız yəni A, bir insanın ağzını yaxlaması. Yəni dəstəmaz alanda insan ağzını yaxlamalıdır. Gündəlik olar, hətta Ramazan ayında insan dişlində yumaldı, oruçlu olduğu halda. Yəni bizim o qədər mi xoşumuz gəlir ki, kiməsə ağzı imici üzr istəyirəm ki, başqaları bunu qoxmaq məcburiyyətində qalsın. İstəmir. Yəni bir iş şəraitində, bir bir yerdə insanların niyə ağzından qoxu gəlməlidir ki? Yəni belə bir şeyə nəzarət edilməlidir. İslam dinində dəstamaz almaq var ə ağzı yaxalamaqda heç bir problem deyil. Hətta dişini belə yuya bilərsən. Hətta şotqadan belə istifadə edə bilərsən. Hətta diş ıı, üzr istəyirəm pastasından istifadə edə bilərsən. Diş fırçası ilə bir yerdə. Niyə olmasın? Birdən ağzı su gedirsə, birdən ağzı su getmək, bax burada bir şey var. Orucu pozan 3 səbəb var. Qəsdən bilərək şuurlu şəkildə yemək, eyni şəkildə içmək və eyni şəkildə cinsi münasibətlə olmaq. Məsələn, insan bilmədən ağzından su gedirsə, bu orucu pozulmur. Yəni testoma zələndə birdən boğazdan qaçmış ola bilər. Bu orucu pozulmur. Buruna su alarkən o su getmiş ola bilər. Bu orucunu pozmur. Onu davam elətdirməlidir. Yəni ona görə Allah Quran-Kərimdə Bəqərə surəsində var. Əu axdan bilmədən elədiyimiz xətalara görə Allah bizi bağışlayacağını buyurur və o cürə dua etməyimizi öyrədir bizə. Yəni bunu Allah bilmirmi? Bizə bu cürə təqdim eləyir. Başa sala bildimmən mən bunu necə? Yəni ikinci o dediyim məsələdə kiməsə toxunmaq məsələsə deyirdin. Yəni bu günlərin baxın elə bir məsələ var idi. Bu məzsəblər arasında olmuş bir məsələdir. Bəzilər qeyd edirlər ki, məsələn Şafii məzsəbində e, hətta ərarva -ər da olsa belə dəstəmazlı bir adamın əli kiminsə e, xanımına öz yoldaşına belə dəyisə, dəstəmazı pozulmuş olur. Halbuki dinimizdə belə bir yanaşma tərzi anlayış yoxdur. E, digər tərəfdən kiminsə Ə oruçlu olarkən Əli başqasına toxunsa belə yenə də orucun pozma məsələsi yoxdur. Bir az əvvəl orucun pozanları nə olduğunu izah elədim. Bunlar sadəcə olaraq hardan çıxdığı da bəllə oynayan məsələlərdir. Bir də müəllim ə başka bir tendensiya da var. Deyirlər ki, başla birlikdə bədənin yorulması və yaxud dənizə baş vurmaq Yedə ya yəhalanıla bilərsənsə, yuna bilərsənsə başı yuymamalısan oruc duyarkən. O da orucunu pozur səndə. Yenə də belə bir şey yoxdur. Yəni insan həmin vaxtda məsələn deyək ki, bir adam qüslü yoxdur, qüsül almaq istəyirsə necə eləyəcək? O qüsül almaq üçün təbii ki, yenə də durub çiməmlidir. Yəni çimərkəndə insan başını da yuyur, ağzını da yuyur, burnunu da yaxalır. Təmizlənir də bu insan. Yəni elə bir qəbahət, elə bir məhdudiyyət yoxdur əslində. Yəni insan ordakı suya da girə bilər, başını da yuya bilər. E, yəni bu insanın orucunu pozan səbəblərdən heç birisi deyil. Ona görə bu tip e, yanaşma şəkilləri insanları sadəcə elə biləndir ki, oruz gələndə bu e, şeylər var. E, bəzən din, e, dinlər var ki, həmin o dinlərdəki insanlar bəzən e, müəyyən bir müddət e, inzivaya çəkilir, özlərinin yumurlar, dırnaq tutmurlar, saçını kəsmirlər. Onun kimi bir anlayış verilir. Məsələn sizə birindeyim. Təzərcə Hindistanda Sihizm məbədinə getmişdik. Çox oranın ən məşhur Həmin o məbəddə belə bir anlaşış var idi ki, təsəvvür eləyin, ayaqqabını çıxarırsınız, bu bunu bilirdilər. Corabı çıxartdığının ilk dəfə şahid olduq. Corabımızı da çıxardırıq. Bundan başqa hətta məbədə girərkən orada su qoyulub, beləsən su keçirir, ayağını ora salıb belə gedirsə və başımızı örtürlər. Halbuki bu insanlar ömrü boyu özlərinin bədənlərindən, saçlarını kəsmələri qadağandır. Yəni bu ona görə də turpan deyilən bir anlaşış var, o başlarını örtürlər. Yəni bundan istifadə edirlər. Bu tərəfdən belə bir yanaşma var, bu tərəfdən də bu cürə e, təmizlik anlayışı kimi təqdim olunur. Amma İslamda belə bir şey yoxdur. Ramazan ayında insanlar həm tinməlidirlər, həm istədikləri vaxt dəstəmazdan da ala bilərlər namaz üçün və Quranı, Quran üçün bir daha deyirəm, birdən səf anlayarlar. Quran üçün dəstəmaz anlayışı yoxdur. Dəstəmaz və qüsul ancaq və ancaq namaz üçündür, başqa bir şey üçün deyil. Yə qəhr xeyr xeyr ona dəstnamazı ehtiyac yoxdur quran oxuyacam o insanları da cəh qurandan uzaqlaşdırmaq üçündür ki əgiyim bir dəstnamaz alım gəlim quran oxuyum dəstnamazım yoxdur soxmuyum mən məsələn dünənlərin bir mətbəədən 2 dənə quran aldım ə, nəqliyyat vasitəmdə istifadə edirəm bir də görürəm məsələn 1 dəqiqəlik 1 dəqiqə yarımlıq qırmızıdayamsa svetoforda işıq forda açıb məsələn quranı oxuyuram və dünənlərim təsadüf elə indi işıq forlarda çox qaldım. Hardasa bir 10 neçə səhifəni oxudum, həm də onun üzərində düşünə bildim ki, yəni burada nələr var. Hətta bəzən qırağa çəkib qırağına qeyd elədiklərim də olur. Yəni niyə bunu qadağan etsə? Ondan ötərə gəldik, dəstəmazmalıq. Hətta bir şey də deyim, bu məsələ ilə yadıma düşmüşkən, ə misal da verim, Malayziyanın özündə bəzi otellərdə Quran qoymağı qadağan eləyiblər. Niyə? Ki birdən müsəlman olmayanlar gələr, Quranı əllərinə alarlar. Iı, düzgün hərəkət elənmək eləmiş olmazlar, Qurana hörmətsizlik olar. Halbuki Quran gəlib ki, o insanlar oxusun, öyrənsin. Bu insana əgər dəstəmazı yoxdursa, Quranı necə təqdim edəcəksən? Də Cəb dəstəmaz alıb gəlir, daha da uzaqlaşdırır. Halbuki bu günlərin bəzi xristian ölkələrində həqiqətən ıı, İncilin və ya da ıı, başqa yerlərdə Toranın, ıı, Tövratın olduğunu şahid ola bilərsiniz. Düzdür, Tövrat sizə tərcümə kimi təqdim olunur. Yəni konkret olaraq Toram vermirlər, çünki ə, Yahudiliyin özündə Tövrata toxunmaq qadağandır. Hətta onların xüsusi çubuqları var, onlar vasitəsilə yəni, yaxınlaşa bilirsə. Dir xadim olmayan, kippa taxmayan insanlardan yanaşması qadağandır. Mən növbəti salamıza keçirəm bağlı. İşte, orucu yatmaqla keçirənlərin savabı arasında ə, savabı ilə iş başında gücdə olan insanların savabı nədir isə də fəqirlidir. Onların savabı necə ölçülür? Yəni burada e, bir e, müəllim var. Onun e, dediyi bir e, çox xoşma gələn söz var. İstəyirəm o sözə deyim. Deyir ki, e, Ramazanı e, orucu yatmaqla keçirən onun savabını da yuxuda alacaq deyə bir ifadə var. Amma bir məsələ var. İnsan həqiqətən həyata həmin o yeni bir həyat tərzinə öyrəşənə qədər əziyyət çəkə bilər. Bu əziyyətin qarşılığında bəzən yatmaq istəyə bilər, yata bilər namaza keçirməmək şərtiylə. Elə bir qadağa yoxdur ki, oruçsansa yatmamalsan, oyaq qalmalısan. Belə bir qadağa yoxdur, qala bilər yenə də. Amma e, qeyd elədiyim kimi, çalışmaq lazımdır ki, Ramazan ayı düzgün şəkildə dəyərləndəyilə. Ramazan çünki Quran ayıdır. Quranın nazil olmağa başladığı aydır. Quranın gəlməyə başladığı aydır. Quran ayı olduğu üçün Ramazan hörmətlidir. Yəni xüsusi olaraq, çünki orucu biz istədiyimiz aylarda da tuta bilərik. Konkret olaraq Allah bu ayı, Ramazanı Quranla əlaqələndirib və həmin vaxtı veribdi bizə. Ona görə də biz məsələyə bu aspektdən yanaşıb həmin o ayı, o Quran üzərində düşünüb, təfəkkür eləyib, tədəbbür eləyib, ağlımızı işlədib, Quranla bağlı bir çox şeyləri araşdırıb, həqiqətən ə necə deyim onunla yatıb onunla qalxmalıyıq ki ə, dərk eləyə bilək, öyrənə bilək, yaşaya bilək bunu. Sabablını qazana bilərik bəli. Növbəti sualım müəllim, deməli il ərzində xüsusən də bu qadınlara aidd, müəllim. Olur ki ə, oruc borcunu verə bilmir. Ya unudur ya da nədənsə dolayı bu 7 günü, 5 günü boruc borcunu verə bilmir həmin xanım qadın. Necə oruc borcunu? Ə, məsələn növbəti o aha başa düşdüm. Keçən orucdan qalan 5 günü və ya 7 günü orucunu Bu il arzında yadından çıxır və ya xudah ilə bağlı, işlə ilə bağlı verə bilmir və qalır bu oruc borcu. Növbəti yeni oruca həmin borclu borzu başlaya bilərmi? Yəni o orucun başqadır. Bu başlamalısan. Yəni bu bilirsən nə oxuyur Firuze. Elə bir şey ki, bu günlər mən günorta yeməyimi yiməmişəm. Sabah deyirəm ki, günorta yeməyində dünənkinin də əvəzinə birləşdirim yeyim. Bu doğru bir yanaşma deyil axı. Yəni bu gün yeyəcəyin bu gün həmin Ramazan orucudur. Yəni keçənki Ramazan orucu deyil vəqtə keçəlcənin əvəzinə verə bilmirsən. Yenidirəm. Bax, Ramazan ayında 2 sinif insan xəstə və səfərdə olanlar Ramazan ayında oruç tutmaya bilərlər. O tutmadıqlarının əvəzinə Ramazandan başqa tuta bilərlər. Amma digər vaxtda tutmayanlar onu Ramazan orucu kimi başqa gündə tutmağın bir mənasısı yoxdur. Çünki o artıq savab anlayışı olmur. Yəni ona görə ən yaxşı variant tövbə eləməlidir. Amma bir şey də deyim, bu günlərin e, bəlkə də sən çəkindiyinə görə deyə bilmirsən o məsələni ə yadına düşsə bizim eee universitetdə ə, mən Firuzəni də təqdim edim. Yəni Firuzə Xəzər Universitetinin mənim tələbəm olub. Orda mən ə, təzə vaxtlar idi, çox gəncdiz idim o həmin vaxtda. Bir söhbət eləmək istəyəndə çox qıb qırmızı olmuşdum bu məsələlər ilə bağlı söhbət edəndə bir nəfər tələbəmiz qalxdı və dedi ki, "Məlim, bir tibdə, bir də dində utanmaq olmaz, xahiş edirəm rahat danışın." Ona görə bir az rahat danışmışdım, həqiqətən açılmışmışdım bir növ. İndi o məsələ ilə bağlı, məsəl bu günlərin bəzi qadınlarımız bu qadınlara məxsus olan aylarda həmin o günlərdə oruç tutmurlar. Bu isə yanlışdır. Həmin günlərdə oruç tutmalıdırlar. Çünki orucun şərti, yenə də deyirəm ki, orucu pozan 3 səbəb var. Biraz əvvəl sadaladım. Yəni yemək, şorlu şəkildə, içmək və intim münasibət diğər başqa bir səbəb yoxdur. Amma bir insan xəstələnlərsə, özünü həqiqətən həmin ərifətə xəstə kimi ağır hiss eləyirsə, o oruc tutmaya bilər. O başqa artıq o xəstədir. Amma digər vaxtlardakı o qadın hallarında bu artıq əziyyətdir, xəstəlik deyil. Onu düzgün dəyərləndirmək lazımdır ki, qadınlara yoxsa o ibadətdən məhrum elə, məscidə getməkdən məhrum elə, falan yerə getməkdən məhrum elə. Sonra da bir hədis uydurduqlar ki, qadınların ağılları və dinləri əyəsiktir. Bu qadınların özlərindən qaynaqlanan bir şey deyil ki, Allah onlara fizioloji olaraq belə yaradıb. Bunun qadın özü istəyərək qadın olmayıb və ya həm də kişi özü istəyərək kişi olmayıb ki, bundan aslı olmayan səbəblərdir. Ona görə qadınlarımız da bu ayı kişilər kimi eyni şəkildə oruçlarını tutsunlar və davam elətdirsinlər. Bey məmlə bu qadınlarla bağlı daha bir sualda girməyim. Bəzən həmin oruc ə, Ramazanda russtan qadınlarının əksəriyyəti bu özlərinə də baxmırlar. Nə mənada? Saç boyasının iyni ilə əlaqədar, ətrin iyni ilə əlaqədar <coughs> deyirlər ki, o da bizim nəfəs yolumuza daxil olur və o da bizim orucumuzu pozur. Halbuki biz metron içindən keçəndə və yaxud bazarda hərda-sı olanda siqaret yiyi də bizim məmlə. Təbii ki, o, təbii ki. Məlum. Yəni o orucu pozan səbəblər deyil. Yəni hər hansı bir i qoxu insan bədəninə gəlməsi, eləməsi bu sənin şuurlu şəkildə olaraq özünün öz daxilinə çəkməyin, onu meydana ötürməyin deyil. Ona görə belə bir şeylər ətirdi, tüstüdü və s. sayırdı. İnsana hər nə qədər i iləsə də, qoxsunu hiss eləsə də, və ya da yeyməyin qoxusu belə olsa, o onun orucunu pozan səbəblər deyil. Üzr istəyirəm Firuza, burada Aytən Həsənova belə bir e, sual yazıb, mən istəyirəm onu oxuyum və cavab verim. Yazıb başlayın söhbət Ramazan ayından gedir, amma mən bu söhbətdən biraz qıraq çıxmaq istəyirəm. Bu yaxınlarda bir qadınla söhbətim oldu Quran haqqında. Mən dedim ki, Qurani Azərbaycan dilində oxuyuram başa düşmək üçün. Yəni bilmə ordan nə haqqında danışır. Mənə deyir ki, günah edirsən, Quran ərəb dilində oxunmalıdır. Qalanı oxuya bilmirəm, niyə bilmirəm onu. Yəni e, Aytaxan xanım, siz əslində çox düzgün eləyirsiniz. Təsəvvür eləyin, telefonumuzda gündə 50 dənə e, deyək ki, reklam xarakterli çeşid və çeşid e, mesajlar gəlir. İnsan bilir ki, bu reklam xarakterlidir. Yenə də açıb bəzən oxuyur üçün, düzdürmü? Yəni fikirləşin ki, Allah sizə kitab göndərir və bunu sizin başa düşməməyiniz üçün göndərir. Belə bir yanaşma ola bilərmi? Ona görə öz başa düşdüyün dildə o kitabı oxuyacaqsan, yeri gəlsə başa düşmədiyin sual olsa, kənarına da qeyd eləyəcəksən bilənlərdən bunu soruşacaksan, imkan daxilində araşdıracaksan, bu çətin bir şey deyil ki, amma bir insana sırf ərəb dilini deyərən Qurani ocaq oxu demək. Yəni biri var ərəbcə necədir? Məsələn, açın bir dənə Quran ayəsini elə-belə oxumaq üçün. Məsələn, başa düşürsən, "Laqətce qum rasulun min amfusikum" deyə gələn ayə, yəni öz sininizdən tərcüməsi də belədir ki, gələn e, sizin öz aranızdan bir rəsul gəldi deyə başlayır bir ayədə. Yəni bunu biri var ərəbcə oxuyub tərcümə eləyirsə, bunu öyrənmək üçün mən ömrümü vermişəm. Təsvirin ilahiyyətdən əvvəl e, mədrəsədə ərəb çoxu, ilahiyyətdə ərəb çoxu, ilahiyət fakültəsində ərəb çoxu, magistrədə ərəb çoxu, peşədə ərəb çoxu davam elətdir. İndinin özündə də sonra da gəl-gündən bir insanlara başqalarına deyən ki, mənim keçdiyim yolu sən də keçməlisən. Niyə? Sən buna ixtisas olaraq yanaşmırsan, insan da öz e, kitabını istəyir ki, oxuyub başa düşsün. Bu niyə başqa dildə oxumalıdır? Belə bir hətta hədis peyğəmbərimizdən adından istinad edirlər ki, bir hərfinə 10 səbəb var. Bunu oxuduğunuz zaman nəvələm bu qədər səbəb var. Bəs Azərbaycan dilində oxusa səbəb yoxdur? Yəni peyğəmbər Ərəb idi deyə Ərəb dilini müqəddəs bilibdi. Bəs əvvəlki gələn İncil nə dilində idi? Tövrat nə dilində idi? Qurani həmin dildə tərcümə edilmiş bir dildə oxusan nə olur onda? Günah mı qazanırsan? Ona görə Aytar Xan belə bir şeydən narahat olmayın, heç bir problem yoxdur. Fransadan Abdulqadir bəy yazıb. Abdulqadir özüdür. Elşad qardaşım Allah kolayik versin. Allah razı olsun Abdulqadir bəy. Sizə də təşəkkür eləyirəm. Çox sağ olun. Gözəl işlər görürsüz sizdə Fransada. Sonra ə, bu Oses Türkiyədən tanıdığımız Elgün Quliyev də yenə burdadır. Elgün bəy də yenə ə, təşəkkür edirəm diqqətinizə görə. Bəli Firuzə xanım, biraz bunlardan başqa davam eləyə bilərsiniz. Müəllim, indi hal-hazırda bilmirəm nə dərəcədə Azərbaycanlı uşaqlar oruç tutur. Yəni az yaşlılarımız. Bunlara onların oruç tutmaya təşəbbüsü də ə, və təbliğatda necədir bilmirəm. Halbuki Türklərdə bu çox gözəl gedir. Bir ilahiyacı kimi sizin fikirlərinizi almaq istirdim ki, az yaşlı və yeni-yeni oruç tutmaq istəyən uşaqlara nə məsləhət verərdiniz? Necə başlasınlar? Çox gözəl. Mən məsələn Fruzə bir şey deyim. Məsən bilirsən ki, mənim uşaqlarım özləri də məsələn oruç tuturlar. Bəzən mən hətta deyirdim ki, tutmayın, özlərin məcbur eləyib xəlvətçə durub, yeyib tutmuşdular bir neçə dəfə. Yəni insan özündə istəy olmalıdır. Yəni mən onu qadağa da eləməmişdim, sadəcə uşaqlara belə bir təkan olması üçün fikirləşirdim görümünizə reaksiya verərlər. Ədədcə məsələn 1-ci sinifdə oxuyan oğlumdur. O məsələn səhər deyək ki, durur səhura məndən bərabər günorta məsələn gedir dərsə və sair, çox normal. Amma deyirdim ki, əvvəl necə eləginən? Qaydanda dərsdən qaydanda orucunu at. Belə-belə yavaş-yavaş amma ona görə də bəzən elə olurdu ki, həmin vaxtlarda mən deyirdim ki, bax bu gün oruç tutdun, həqiqətən təşəkkür edirəm. Öz məsuliyyətlə yanaşdın, iradəli davrandın. Demək ki, bu sənin Gələcək həyatında da göstərir ki, necə məsuliyyətli bir insan olacaqsan deyə həvəsləndirmişəm və o elə olub ki, bəzən ona hədiyyələr almışam. Bunu da təbii ki, mən özüm başqalarından görüb bu şəkildə eləmişəm. Mənim məsəl nənəm o cür hərəkət elətdirirdi. Mənim yadımdadır, ilk oruç tutandan sonra nənəm mənə çorap hədiyyə vermişdi ki, e, yəni giyinim deyə. Bu insanın gözəl bir xatirə qalır. Ona görə övladlarımıza yaş məsələsində deyil, o əsas o insanın şuur məsələsində yetkinliklə bağlı yanaşıb O cərə oruç tutmalarına təşviq eləmək daha gözəl olar. Bir də müəllim, ədətən layihacılardan da açıq eşidirik ki, mütləq biz orucumuzu açanda ya, yanımızda su olmalıdır ya da xurma. Qeyps olmalıdır. Qeyrisinlə açmaq mümkün deyil. Firuza, qəşəng sualdır əslində. Yəni Firuzənin sualı budur ki, bəzilər deyirlər ki, ya su olmalıdır ya da açanda xurma. Yəni bu da bilmirəm ə, ərəb biznesidir, yəni biznesidir. Artıq bu günlərdəm ancaq Ramazandan əvvəl ə e, artıq bu işlə məşğul olan biznesmenlər də başqa ölkələrdən ərəb e, deyək ki, xurmaları çeşid və çeşid ölkəyə gətirlər. Hətta sizə bir şey deyim, bu günlərəm e, ə acıva deyilən peyğəmbər xurması var belə. O hardasa e, kilosu büdəqə 50 manata yaxın satılır. Peyğəmbər xurması hardan çıxdı? Yəni Quranda o var, məsələn, nəqətullah Allahın dəvəsi və yaxud bu ifadələr Aydın da Allahın neviyə, Allahın dəvəsinə nə mənadadə istifadə olunur. Peyğəmbər xurması nə deməkdir? Yəni bunu hardan çıxarırsınız? Diyan yəni bu bir biznesdir. Bir ticarətdir. Dindən istifadə etməkdir bu. Yəni dini oyun oyuncaq halına gətirmək deyəndə. Yəni peyğəmbər öz ölkəsində yaşadığı yerdə ən məşhuru, indinin özündə də gedəndə xurma idi orada. İndi bəlkə bu günlərim Qubada yaşasa idi bəlkə də quba alması inacsısı idi. Bu günlərim deyək ki, Ağdaşda yaşasa idi bəlkə heyva ilə açısı idi. Bu günlərin bəlkə deyək ki, Cədadəbəy də yaşasa idi, oranın deyək ki, kartofu ilə məsələn deyirəm açası idi. Yəni və ya hətta başqa bir yerdə yaşasa idi, oranın bir həmin o məşhur nəy varsa, ondan istifadə eləyəsi idi. Yəni bu günam xurma ilə açmaq elə bir məcburiyyət deyil. İstəyirsən aç, at, istəmirsən açma. Yəni bu da peyğəmbərin yanaşmasını göstərir ki, peyğəmbəri biz düzgün analiz eləmirik. Peyğəmbərə üç cürə yanaşmalıyıq bir. Peyğəmbər adi insan olub, peyğəmbər Ərəb olub, peyğəmbər Allahın elçisi olub. Yenə yəni, peyğəmbərim bəzi elədiyi hərəkətlər var ki, Ərəb olduğuna görə eləyib bunu. Çünki, məsələn, peyğəmbərimizə peyğəmbərlik veriləndən sonra, Məhəmməd əleyhissəllama peyğəmbərlik veriləndə gəlib demədi ki, "Ey Xadijə, gətir mənə peyğəmbərlik paltarı giyinəcəm. Saqqalımı indən sonra başqacür qırxacam. Başımdakı əmmamın birincim." Xeyr Eyni necə idi isə, həmin gündən əvvəl, həmin gündən sonra da eyni cür davam elədi. Və peyğəmbəri inkar edən, ona müxalifət edən insanlar da peyğəmbərlərlə eyni şəkildə saqqallı, əmmamlı, əbəli olan insanlar idi. Heç bir şey dəyişmədi. Dəyişə nə idi? Şuur, yanaşma tərzi, Allahla olan ünsiyyət. Yəni onun o cürə məsələlərə həmişə bu aspektdən yanaşmalıyıq. Məsələn, peyğəmbərin bilməli məsələlər var idi ki, dünyəvi məsələlər xurma əşlanmayla bağlı. Çünki Məkkədə yaşayırdı, bizneslə idi, ticarətlə məşğul idilər. Amma gəldi Mədinəyə, Mədinədə deyək ki, tamamilə fərqli bir şəkildə həyat tərzivari idi, xurmaçılıq var idi, əkinçilik var idi və sayt. Yəni bununla məşğul olurdu insanlar. Yəni o cürə yanaşdı. Ona görə bu məsələyə bu cürə yanaşsaq, o zaman peyğəmbəri də düzgün anlayarıq. Ə ondan sonra İslamın gətirdiyi o prinsiplərdir. Ə müəllim. Bəlkə suallarım bu qədər idi mənim. Bağağara amma siz 1-ci sualımda bir məqama toxundunuz ki, Ramazan adətən ya 30 günə ya da 29 Bayaq. günə ibarətdir. Ə son zamanlarda mən isə deyirəm ki, insanlar bəzən bu Türklərdə də var, müəllim. Yarım günə kimi tutulur oruc. Sonra namazlarını qılandan sonra oruca açılırlar. Və yaxud olur bütün gün tutulurlar. Hətta siz qeyd etdiyiniz kimi 29-30 gün məsələn. O nə ilə əlaqədadır, müəllim? Yəni bu ə, təqvimlə bağlı olan bir məsələdir. Məsələn, peyğəmbərlərimizin dövründə elə olub ki, insanlar nə teleskop var idi, nə təyyarə var idi, nə başqa bir şeylə peyk var idi ki, görsünlər onu, ya insanlar öz gözləri ilə hündür bir yerdən görürdülərsə oruca başlayırdılar. Yenə görməklə başqa şahidlər də onları təsdiq elərdilərsə oruçlarını bağlayırdılar. Amma bu günlərin biz bunu rahatlıqla görə bilirik. Millət bu günlərin artıq 2030-cu ildə deyək ki, günəşin harda hansı saniyədə tutulacağını qeyd eləyə bilirsə, bu günlərin biz bu məsellərə niyə ilmi şəkildə yanaşmıyax? Yəni həmin dövrdə imkan olsaydı peyğəmbər istifadə edəməsəydi, bir ildik bəli peyğəmbərin alternativləri var idi, ondan istifadə etməli idi. Dedi ancaq gözlə görmək lazımdı. O cür istifadə elədi. Biz də deyərdik ki, bəli, peyğəmbər belə eləyibsə, biz də eləyək. Amma peyğəmbərin dövründə bugünkü bizim əlimizdə olan imkanlar var idi mi? Xeyr, yox idi. Yəni bu günlərin peyğəmbərimiz ə, çimərkən üzr istəyirəm, hər hansısa bir bir şeyləri götürüb ləyənlə çimirdisə, bu günlərin bunu deyən insanlar həqiqətən özləri hamamlarında duşda ləyənlə mi çimillər? Bu günlərin bunu deyən insanlar geyimləri və ya hətta istifadə etdikləri mobil telefonlar vəsaitlərlə peyğəmbər yox idi deyə bu çıramı istifadə eləyirlər. Yəni ona görə deyirəm ki, məsellərə daha geniş prizmadan yanaşmaq lazımdır. Dini dar çərçivədən eliyib dindarlığı, yəni dar dindarlıq yox, daha geniş şəkildə yanaşıb insanlar həqiqətən ə, məsələnin məzmunu anlamalıdılar. Yəni məsələ o at gözü gözlüğü deyirlər, at eynəyi deyirlər. Belə deyil daha geniş şəkildə baxmağı bacarmaq lazımdır. Çünki bunu elədiyimiz zaman həqiqətən dinin nəyə görə göndərildiyini və nə üçün yaşadığımızı və nə üçün pindar olduğumuzu anlayıb o cür yaşamağımız bizim həyatımıza müsbət mənada bir şeylər qatacaqdır. Sonra Qadir surəsi ilə bağlı bir də bir şey var. Yəqin ki, amma o Qadir surəsinin nə və sair məsələn də bir video hazırlayıb Qadir surəsini ə, geniş açıqlamasında mən sizə özüm çatdıracağam. Sonra Mən bir sual var. Məhman Adilov burada ıı, yazıb. Bilmədim onu. 1-ci məntiqədə ay görülüb, digərində isə səbahsı gün görülür. 1-ci məntiqədən 2-inciyə yola düşür, ora çatır, onlarsə bayram 1 gün gec olacaq. Nə etsin? Yəni bu uzaq səfərlə əlaqəlidir. Mən belə başa düşdüm ki, yəni burada artıq bayram qeyd olunur, amma ora çatanda bayram qətaracaq. Yo, <laughs> mən bir şey deyim. Man, başa məsələn, keçən Ramazanda mən ölkədə değildim başqa bir yerdə idim. Orda məsələn Ramazan girməmişdi. Amma Azərbaycanda məsələn Ramazanı elan eləmişdirlər. Mən olduğum ölkəyə görə qərar verdim, o cür elədim. Gələndən sonra da burada davam elədim. Yəni o həmin anda olduğun yerə görə qərar verməlisən. Yəni bu məntiqdən ora keçdim, burada necə edim? Çatırləşdirmə, asanlaşdır. Ya indi məhəmməd müəllim cavabını ala bil də. Əgər nəsa anlaşılmamazlıq varsa yenidən sualı təkrarlaya bilər. Yəni inşallah Ramazandan əvvəl də bəlkə belə bir canlı yayım eləyərək insanlara ə, duyurarıq, eşidirərik bəzi şeyləri. Əgər sual yoxdursa Firoza xan istəsən yerləşdirim. Xeyr, yəni özümün verə biləcəyim sualladı. Verə biləcəyin verə bilərsən. Yə, yə yəni kifayət qədər verdin, məncə insanlara yəqin ki i̇nşallah. aydın oldu. İnşallah. İnşallah. Ə, və əgər yenə də suallarınız varsa <laughs> Ramazan ayı boyunca biz nəzərdə tutmuşduq ki, canlı yayınlarımızı inşallah şəhli. sizinlə eləyəyik və hərək sağ ol deyirik, hələlik deyirik. Yaxşı, çox sağ olun. Allah hafnətə.